Biraz möhkəm çalın. Pəh, mahnı da Azərbaycan mahnısı. Torpaq da onların. Aliyə buradasan. Sən də çəkim də bir. Belə bax, yəni cənnət o tərəf qubatdır ayırdı bax. Xınzırəkdən baxsan görürsün taqmalı deyə aşağıda. Şəklimi çəkə-çəkə hərdən. Şəklimi çəkə-çəkə hərdən. Keçirəm axmaq yerdən. Yıxılaram birdən. Təpəsi üstə aşağı. Göydə göy qurşağı. Hani o şeylerden bəd tut, o nədir kanatın, kanatlardan. Belə baxı. Mən gedirəm yarım gəlir dalımca, ay balam dalımca. Nələr çəkdim mən bu harsını alınca, ay balam alınca. Haradasan az, gəsəl o çolpan saçları da çəkim. Ehtiyat ol, ilişər çola çoza yıxılarsan. Yer düşərsə təpəs üst aşağı. Bəs bu nə donda geyimsəm, bunu biraz gödək giydən.